Salam dostlar, bu gün sizinlə güllə atan silah düzəldəcəyik. İndi isə düzəltməyə başlayaq. İlk öncə A4 vərəqini tən yarıdan bölürük. Gəlin tən yarıya qatlayaq və sonra yarıya bölək. Bu formada qatladıq. Sonra isə yarıya bölək. Bunu da yarıya böldü. Sonra isə belə qatlayırıq. Amma elə etməliyik ki, içində boşluq qalsın. Bu formada etdikdən sonra kağız kley ilə yapışdırmaq lazımdır. Yapışdırdıq. Sonra isə onu bir kənara qoyub digər vərəqin digər yarısını da o formada qatlayırıq. Amma yenə də içində boşluq olmalıdır. Yəni, içi boş olmalıdır ki, gülləçinin içinə girib keçə bilsin. Formada qatladıqdan sonra yenədən kağız kreyini alıb yapışdırır. Hər ikisi eyni ölçüdə alındı. İndi isə yeni bir A4 vərəqini götürüb formada qatlayacaq. Kəmini qatlayaq və qatladıqdan sonra yenidən kağız kley ilə yapışdıracaq. Bu formada qatladıq və yenə kağız kley ilə yapışdıraq. Üst hissəsinə vurub yapışdırırıq və bu formada alındı. Sonra isə bu formada qatlayıb iki dənə hazırladığımız kağızın içinə qoyacaq və ağızlarını qayçı vasitəsilə kəsəcək. Sonra isə digər tərəfini kəsək. Bunları bir kənara qoyduqdan sonra bu iki kağızı yapışdıracaq. Gəlin yapışdıraq kağız kley ilə. Bunu silikon kley ilə də eləyə bilərsiniz ki, daha bərk olsun. Yəni, digər tərəfini də yapışdıraq ki,
quraq ki, daha yaxşı yapışsınlar. İndi isə yapışdıra bilərik. Bu formada alındı. Və bunu bir kənara qoyub. İndi isə 10 gülləsini hazırlayacaq. İlk öncə yeni bir adet vərəqi götürək və onu tən yardan qırtlayaq. Və tən yardan qırtlayıb ikiyə bölədik. Formada təyəri buldu və artıq qansələrini kəsək. Sonra isə gülləni hazırlayaq. Formada etdik və kağız kley vasitəsi ilə yapışdıracaq. Formada yapışdırdıq. Yenidən verək, daha yaxşı olsun. Bura kley vuraq. Çox vuraq ki, keşə yapışsın. Və yapışdırdıqdan sonra bu formada üçün də bunu çıxardaq. Sonra isə bunu bu formada qoyub kəsək ki, güllərin ölçüsünü bilək. Formda etdik. Sonra isə içən kağız dolduraq ki, gülləmiz gedəndə bərk etsin. Bu formada içini dolduraq. İndi isə ikinci vərəq alıb ikinci gülləmizi hazırlayaq. Bu forma qatladıqdan sonra kağız kreyi sürtürük. Sonra isə yapışdırırıq yaxşıca və biraz öncə etdiyimiz kimi bu formada qoyub ölçüsünü alırıq.
sonra gülləni çıxarıb güllərin ölçüsünü eyni edirik. Güllərin ölçüsü eyni olmalıdır ki, biri tez uçub, biri gec uçmasın. Bu formada güllələri də hazırladığımıza görə gülləni silahın içinə qoyaq və başlığını da yerləşdirək. Bunun başından biraz kəsək ki, gülləni silahı istifadə etmək rahat olsun. Bu formada kəsirik və eyni kəsməliyik ki, biri başqa vaxt, biri başqa vaxt uçmasın. Yəni, ikisi də eyni zamanda uçsun. Bu formada hazırladıq. Və bunları etdikdən sonra rezini yerləşdirməliyik. Rezini də bu formada yerləşdiririk. Bu formada etdik. Və ərişimiz hazırdır. Dostlar, əgər videomu bəyəndinizsə, videoya like qoyub, kanala abunə olmağı unutmayın və şərhlərə də fikirlərinizi yaza bilərsiniz. Sağ olun, gələn videolarda görüşənədək.